Hər qol rəqib üçün, belə deyək ki, rəqibi üzür. Komandaya isə qələbə ümidi. İlk hissədə Rauf'un 2 qol vurması artıq komandaya çox ümid verir. Hesabda 2-1 olarkən istər-istəməz futbolcularda hesabı qorumaq, ehtiyatlanmaq qorxusu yaranır. 3-cü qol deyərdim ki, artıq oyunun taleyinə qoyulmuş oldu. Bir də Rauf'la bağlı sual vermək istəyirdim. Onu siz kəşf eləmişdinizmi? Yəni bu oyunda çox parlaq bir nəticə oyun göstərdi. Bəli. Bundan əvvəlki oyunlarda, məşqlərdə necə idi? İnanın ki, Rauf hər oyunda, Rauf əsas heyətdə layiq futbolçulardan biri. Hər oyunda maksimumunu belə deyirlər, meydanda qoymağa çalışır. Çox əzimkar bir futbolcu, istəyən futbolcu. Bütün oyunları demək olar ki, əsas heyətdə oynamışdı. Son 2 turu əsas heyətdə oynaya bilməmişdi. Səbəb də ancaq və ancaq rəqabət idi. Ola bilər ki, Araz Naxçıvanla oyunda bir balaca gözləntilərimizdən aşağı oynamışdı və məcbur ədalətli olub digər oyunculara da şans verməli. Amma Rauf o oyundan bir daha belə deyək, özünün hansı səviyyədə futbolçu olduğunu göstərir. Çox sağ olun.